Zakatalada mini kaft otomobili ilə yük maşını toqquşub, öləm və yaralananlar var. Hadisə Yevlax Zakatala Gürcüstan sərhəd magistral yolunun 127-ci kilometrliyində, Zakatala rayon ərazisində baş verib. Rayonun Aşağıtala kənd sakini, 36 yaşlı Fətəliyev Rəhman Nəriman oğlu, idarə etdiyi Vaz 21011 markalı avtomobillə Zakatala şəhəri istiqamətində hərəkət edərkən, 41 yaşlı Ağcaqəbədi rayonunun Hacıbədəli kənd sakini Məmmədov Eldəniz Məzahir oğlunun idarə etdiyi Kamaz markalı yük maşını ilə toqquşub. Qəza nəticəsində Vaz 21011 markalı avtomobilin salonunda olan sərnişin 26 yaşlı Bakı şəhəri Novxanı qəsəbə sakini Qurbanova Xatun Elxan qızı aldığı bədən xəsarətlərindən hadisə yerində dünyasını dəyişib. Vaz 21011 markalı avtomobilin sürücüsü Rəhman Fətəliyev, onun avtomobilində olan sərnişinlər 23 yaşlı Əhmədov Əhməd Vahid oğlu və 30 yaşlı Ağayeva Sevinc Əsədullah qızı aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə zə Qəzaya görə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Aparılan tibbi müdaxilələrə baxmayaraq sürücü Rəhman Fətəliyev xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.